Mama, siz papayla niyə tez-tez dava edirsiniz? Qızım, mən sizin gələcəyiniz üçün çalışıram. İstəyirəm ki, çətinlik çəkməyəsiniz. Tək papana ümid olub yaşasaydıq, hal-hazırda evsiz-eşiksiz bayırda qalmışdıq. Mama, biz həmişə burada qalacağıq. Bəs mənim padruqalarım? Daha onları görməyəcəm. Vokal, gitara kurslarım. Bəs onlar necə olacaq? Sən deyəsən, mənim dediklərimə düzgün qulaq asmırsan ha. Hələ başımıza soxacaq bir ev tapmışıqsa şükür elə. Padruqan anınla görüşəcəksən də. Amma artıq baxalım məkanlarda yox. Qız qıza çay filan içərsiz bəs eləyər. Kurslarına da qaldıqda bir yol taparıq. Görək elə başımıza nə gəlir. Sən niyə susmursan? Niyə heç nə danışmırsan? Nə danışmalıyam ki, bəyəm? Vəziyyətimizə baxanda hər şey ortalıqdadır. Bu bir iki gündə neynədin? Nə gördün? Uyğunlaşa bilirsən heç olmasa bura. Hə, həm də çox gözəl uyğunlaşmışam. Hələ məktubla öz eşqinə etiraf eləyən demirəm. Aa, uzun eşq etirafı da alırsan? Danış görək nə məsələ? Of, mama, heç nə. Avaranın biridir. Nə işi var, nə pulu var. Avaradır, sərət eləyərdin də gərək. Bizim avaralarla nə işimiz var, e? Narahat olma, mama. Onsuz bizdə alınmaz, dedim. Həm də avara olmağı bir yana, özü də axmağın biridir. İlk verdiyi eşq məktubunun içində bazarlı siyasi çıxdı. Sonra da gəldi, ay kağızlar qarışıb, ay nə bilim nə oldu, mən də rədd elədim ki. Qardaşım, indi nə edəcək? Plan nədir? Plan belə ki, deməli Səlmin qısqandıracaq. Səlmin qızla özə səmimi söhbət edən yerdə görsə, 100% sən qısqanacaq. Sonra da səni geri qazanmaq istəyir. Aha, elə yox, Səlmi məni pulum olmadığı üçün istəmir. Qızın bura nə dəxli var, Bu elə. Anda bu plan artıq getdi. Qardaşımın həmişə B planı var. B planı? Nur, haradasan? Otura bilərəm. Bilmək olar, hansı kitab oxuyursun? Sinestezi. Bəs siz? Dərdi içən təcik. Qəpiyim də yox idi. Qız da çox gözəldir. Maraqlıdır. Hə? Çox maraqlı hikayəsi var. Elə mən də yenicə oxuyub bitirdim. Roman oxumağı sevirsinizsə, siz oxumağı verə bilərəm. Tanımadığınız birinə necə kitabı etibar edə bilərsiniz? Bəlkə götürdüm, heç qaytarmadım. Onda necə? Adım Önür. Səlmi. Şad olun. Yenə də kitabı qaytaracağımı biləcək qədər tanımırsınız məni. Onda sizlədiyəm olsun. Çox sağ olun. Bura nəsiz yaşı? Yox, sadəcə bu aralar heç nə istədiyim kimi getmir. Kömək eləyə biləcəyim bir şey varsa buyurun. Yox, çox sağ olun. Mən getsəm yaxşıdır. Kitaba görə də çox sağ olun. Sizi bir dənə vaxt görəbdədən? Bilmirəm. Mən hər gün bu saatlarda burada oluram. Bir saat falan kitab oxuyub gedirəm. Aydın oldu ya, qardaşım, amma gəlin metrək bura etiz başımda olsun. Olmaz ki, belə uğrayım sunkanı. Vay, o qədər sənsən. Qız səni tanıyır, özü də özü də görüb. Həm belə daha inandırıcıdır. Amma öz aramız da, babat yaraşır. Həqi? Ha, tutaq ki, Nuru sunkanı götürdü, qaçdı. Mən də Nuruyu tutub sunkanı gətirdim, verdim qıza. Sonra nə deyəcəm? Sonrası etsin də, özünü tapıb nəsə deyərsən. Həm heç nə olmasa da qızın gözünə gələrsən. Heç nə qaç, sən getmə, bura gələcək. Çatamlam sənə. Ha? A, deyirəm ki, avaş gəlir, nəfəsim kəsildi. Eh, Nura, yaratmadın da adamı. Mən nə edəcəm, ha, indi? Sunkan hanı, tuta bilmədin? Nə qədərdim, çata bilmədim. Amma sənə söz, sunkanı sənə geri gətirəcəm. Necə gətirəcək sənə? Day getdi. Sən necə bacarıqsız adamsan ki, bir dənə adamı tuta bilmədin? İsmail mənə görəsən nə deyirdi? Resuzun əlinə nəsin eşirdim. Sunka da qaldı məndə. Zəng eləyim bir görüm ona nə deyirdi. Bağışla, bunu açmalıyam. Telefonun vaxtıdır, sunkam getdi. Bu telefonu açsam, o problemi də həll eləmiş olacam. Haradasan, sən? Burada yaxınlardayam.
Gör nə deyirəm, bayaq arxamda qaçanda nə deyirdi? Destozun əlindən heç nə eşitmədi. Ha, tez məhəlləyə gəl, gözləyirəm səni. Mənə bax, Sən nə edin? Gəlinbacın gözünə girib bildin? Ha, girdim, girdim. Sən gəl, o sonkanı sənin gö*** boğacam. Mən nə edim, Telefonu üzümə nə söndürür? Mən buna görə başıma retus taxıb oğurluq eləyirəm. Bunun elədiyi hərəkətə bax. Necəsən gəlinbacı? Ha, biz planı belə qurmuşduq. Başa düşmədim, sonkanın oğurlanması bir dənə oyun idi. Siz necə adamsınız? Sunkanı verdi, hə? Hə, sunkanı deyirsə, bunun da niyə göz qaşı eləyirsən? Dinlə, sunkanı verdi, hə? Dayı, səni 10 metr yaxınlığımda görməyim, yox. Haqlısan, gəlin bacım, mən də ona dedim, amma başa düşmədi ki. Elə səni də, ikinin gözüm görməsin sizi. Mən neyin edim, gəlin bacım. Nə olub, qızım? Niyə keyfin yoxdur? Heç nə, heç nə olmuyor. Yo, görürəm axı, sənə nəsin narlıq edən bir şey bax. Danış görün, nə olub? Sahildə idim, kitab oxuyurdum, bir oğlan yaxınlaşdı. Qardaş deyir, nə qədər maaş alır? Ama, maaşın yeridir. Qızım, indiki zamanədə ən önəmlisi puldur, maşındır, evdir. Məncə ən önəmlisi sevgidir. Puldur bir anda qazanmaq da olur, itirmək də olur. Necə ki, papa itirdi. Atan, ağlısız olduğu için itirdi. Sən mənim səhvlərimi təkrarlama. Çalış, imkanlı bilsinə gel. Yavaş-yavaş hər şey öz adına keçir ki, kişinin səndən asılacağı olsun. Yaxşı da, mama, ancaq elə pul, nə qədər olar, Sən elə cavansan, həyatı dərk eləməmişsən yaxşı. Bax, gələcək mənim dediklərimi gələcəksən. Adam deyil, sizə deyirəm. Babat bir dənə plan qurmuşdum, yaratmadınız adamı. Mən neyim, retusdan heç nə eşitmirdim. Orada eşitmək lazım deyildi. Biz planı necə qurmuşduq? Sən məni gözləməliydin. Onsuz da neynəsəm də xeyri yoxdur. Retuzu başına keçirdən mən, bu da mənim çabuk. Dayanın. Bu da bu planı kim quracaq? Özüm də eləyəcəm. Nə plan? Durun, gedək yolda izah eləyirəm. Bu dəfə mənsiz. Əzim bilərsin. Qardaş, plan nədir, neynəyəcək biz? Ayıb, plan öz ayağımıza gəlir. Necə yəni? A, bir dəqiqə deyən o. Bu qonşu qızının 3-cü bölümü 5 aydı niyə çıxmır? A, nə bilim, mənim qaqaşım. Bir rejissorumuzdur da 5 aydı çıxıb gəyib xaricə, 5 aydan sonra gəlib. Biz də məcbur indi çəkirik. Tezləşdirin də, qaqaş. Belə geçsə, 3-cü bölüm hələ bir 5 ayda gələn deyil, O 3 nəfər görsən, nəzərin narahat edir. Gedib onları döyürsən, o da gedir bacısına deyir. Beləliklə də qızın gözündə yüksəlirsən. A, xəstəsən sən. Onlar ikili, mən tək onları neynəyəcəm? Ha, onlar ikili, biz də üçük də. Gözlə bir dəqiqə. İki nəfərin üstündə üç nəfər getmək kişilikdən deyil. Siz söhbəti bizə eləyin. Nəsə olsa mən oradayam. Yəni, fit salarsız gələcəm. Ha, problem yox. Gedin. Qaqaş, siz bir dəqiqə olar. Buyur, qaqaş. Hanımı niyə narahat edirsiniz? Ha, sən elə gedir, öz işinlə məşğul ol. Ha, necə yəni sən elə? Bu saat ikinci də burada sürüyərəm, ha? Nə dedin?